Salam şagirdlər, abituriyentlər. Bugün biz sınaq testi işləyəcəyik. Müəyyən mövzular əhatə olunub bu testdə. İsim mövzusu olsun, sifət mövzusu, əvəzlik mövzusu, artikl və s. Demək, gəlin çox vaxt itirməyək, başlayaq. Birinci sualdan. 56-cı sualda addım-addım gedirəm və yavaş-yavaş gedəcəm. Və ətraflı bir şəkildə çalışdığım qədər mövzunu əhatə edəcəm. Birinci, rəng seçək. 56-cı sualda uşaqlar deyir ki, choose the line of compound nouns. Compound nouns nə deməkdir? Compound nouns mürəkkəb isimlər deməkdir. Mürəkkəb isimlər necə yaranır? Mürəkkəb isimlər iki dənə müstəqil mənalı sözün birləşib nə və ya kim sualına cavab verməsi nəticəsində yaranır. A variantına baxıram, feed və back sözü. Biz feed mənasında sözlə bilirik, back mənasında sözlə bilirik, yəni bilməliyik. Back geri deməkdir, feed də yedizdirmək deməkdir, eləmi? Feed və back sözü. Oldu feedback, yəni geri dönüş. Sonra ikinci sözdə baxın, külək sözünü görürəm, bir də dəyirman sözünü görürəm. Küləklə işləyən dəyirmən mənasını verir bu. Networking, net sözünü görürəm, working sözünü görürəm. Net şəbəkə deməkdir, working işləmək, işləmə. Networking isə yəni ki, əlaqə deməkdir. Networking əlaqə çevrəsi mənasını verir. Gördünüz uşaqlar, hər bir söz iki dənə müstəqil mənalı sözün birləşməsi ilə yaranır və əsas hissədə bu hissədə iki mənalı, müstəqil mənalı söz birləşir, amma nəticədə nə yaratmaq istəyirik? İsim yaratmaq istəyirik, eləmi? Compound, compound ola bilər, amma bizim bir də qaydamız onun isim olmasıdır. İsim nə sual, hansı suallara cavab verir? Kim və nə sualına? Yəni bundan mütləq birinə sual kimi cavab verməlidir. Yəni buna da fikir verməliyik. Sadəcə iki dənə söz birləşdi, isim yarandı, belə bir şey yoxdur. İki söz birləşir, sonda biz onun mənasını bilməliyik və ona sual verməliyik. 57-cidə isə deyir ki, uşaqlar, düzgün pronounu seç. Pronounun çoxlu bölmələri var, öz içərisində çox budaqlanır da, belə deyim. Mən variantlara baxıram, özündən sonra isim tələb edən, tələb etməyən əvəzlikləri görürəm, eləmi? Sənin, onun, bizim, yenidən onun, kişi cinsi, onun qadın cinsi mənalarını verir, amma bəziləri özündən sonra isim gətirir, bəziləri gətirmir. Nöqtələrdən sonraya baxıram, görürəm ki, isim yoxdur. Birinci nöqtədən sonraya baxıram, görürəm isim yoxdur. İkinci nöqtədən sonraya baxıram, görürəm isim yoxdur. Eləmi? Burada and var, və deməkdir, və isə bağlayıcıdır, isim deyil. Nöqtədən sonra isim gəlmirsə, bu deməkdir ki, hər iki tərəfdə isim gətirməyən variantları saxlayacağım mən. A variantına baxıram, your. Your özündən sonra isim gətirir. Yours olsaydı okeydir, amma your olmaz. D variantı our. Our özündən sonra isim gətirir, bizim deməkdir. B variantı his. His özündən sonra isim gətirmir, həm də gətirə bilir. Her isə özündən sonra isim gətirir, olmaz. My özündən sonra isim gətirir, mənim deməkdə olmaz. Ours özündən sonra isim gətirmir, theirs özündən sonra isim gətirmir. Bizim, onların mənasını verir. That big house is ours and the one next to it is theirs. O böyük ev bizimdir və onun yanındakı next to yanında deməkdir. Onun yanındakı o biri isə onlarındır. Baxın, C variantı. 58. Variantıma baxıram, variantlara baxaq birinci ki, söhbət nədən gedir? Variantlara baxıram, quantifiers-ləri görürəm. Quantifiers-lər nələrdir? Kəmiyyət bildirən sözlərdir. Kəmiyyət bildirən sözlər nəyə aiddir? İsmə aid ola bilir, sifətə aid ola bilir. Yəni daha çox ismə deyək də, ismə aid olan hissə burada bizim qabağımıza çıxıb. Baxın, nöqtədən sonra isim gəlibsə ki, houses isimdir, evlər deməkdir. İsim gəlibsə, bu deməkdir ki, mən baxacam nəyə? İsimim cəmdəmidir, təkdəmidir? Görürəm ki, isimim cəmdədir. Özündən sonra cəm isim gətirməyənlərə çıxıram. Much özündən sonra cəm gətirmir. D variantında çıxıram, much more. Bu dərəcəyə də girə bilər. Much more. Sifət ancaq dərəcəyə girə bilər. Və ona görə D variantını biz buradan çıxarıq. Few var, a lot var. A lot zərfdir uşaqlar. Amma özündən sonra yəni isim gətirmir. İsmə aid deyil, zərf ismə aid olmur uşaqlar. Fe'li xəbərə aid olur. Y variantı qaldı, A variantı qaldı. Fortunately, xoşbəxtlikdən deməkdir. Xoşbəxtlikdən zəlzələ, earthquake, zəlzələ, zərər vurdu. A lot of çoxlu deməkdir. Few bir neçə deməkdir. Çoxlu evlərə
bir neçə evlərə. Mən xoşbəxtlikdən deyirəmsə, yəqin ki, çoxlu evlərə nəzərdə tutmaram da, yəni xoşbəxtlikdən çoxlu evlərə zərər vurdu. Belə bir şey ola bilməz. Bir neçə evə, xoşbəxtlikdən bir neçə evə zərər vurdu. Yəni nisbətən az evə zərər vurdu. 59. Deyir ki, hansı söz digərləri ilə uyğunlaşmır, getmir, yəni uyğunlaşmır. Fox türkü deməkdir, whale balina deməkdir, sea lion dəniz şiri deyirlər ona. Dəniz şiri deməkdir, yəni ki, heyvan adıdır. Pigeon heyvan adıdır, göyərçin deməkdir. Ladder isə nədir? Nərdivan deməkdir. Qalan hamısı heyvan adlarıdır, amma bir də ladder nərdivan mənasını verir və uyğunlaşmır o birləri ilə. 60-cı deyir ki, isimlərin cərgəsini seç. Ordinary adi deməkdir. Adi, sadə. Hansı sualına cavab verir? Necə sualına cavab verir, eləmi? Necə? Necə sualına cavab verən nədir? Sifətlərdir. Çıxdı. B variantında old şəkilçisi görürəm. Old şəkilçisi hər hansısa bir sözdən, hər hansı dediyim, yəni isimdən sifət düzəldən şəkilçidir uşaqlar. Ona görə courage cəsarətli, courageous cəsarətli. Yəni sifət düzəldən şəkilçi sifət demək ki bu. Unnecessary. An hər hansı bir sifətə qoşulanda ondan təzədən sifət yaradır. Sadəcə əksinə yaradır. Yəni necessary lazımi deməkdirsə, unnecessary lazımsız deməkdir. Bu sifətdir uşaqlar. Bunu çıxartdıq. D variantında al şəkilsi. Al şəkilsi uşaqlar hər hansı bir sözə qoşulur və ondan sifət yaradır. Yəni bu sifətdir. Y variantında relationship, yəni əlaqə, ship. Burada uşaqlar qəm mənasını vermir. Düzəltmə şəkilçidir. İsim bölməsində bu şəkilçiyə mən toxundum. Library kitabxana deməkdir. Ability bacarıq deməkdir və hər üçün nə sualına cavab verildiyi üçün isim sayılır. 61. Deyir ki, sifətin dərəcəsini seç. Mən görürəm ki, mənim cümləmdə, uşaqlar cümləmdə göstəricim var. Göstəricim nədir? Have evədir uşaqlar. Cümləmdə have evə, has evə, had evə görürəmsə, bu zaman nə olmuş olur? Bu zaman olmuş olur ki, məndən dərəcə kimi üstünlük dərəcəsi istəyirlər. Üstünlük dərəcəsi istəyir və üstünlük dərəcəsi necə düzəlir? Sifətimə baxıram. Sifətim təkəcalıdırsa, baxın, sifətim üstünlük dərəcəsinin düzəltməsini izahlayıram. Çox sadədir, diqqətlə qulaq asın. Sifətim təkəcalıdırsa, Z artiklın hər cür onsuz da çox hecalıdır, təkəcalıdır da Z artiklı istifadə olunur. Təkəcalıdırsa, Z artiklı gəlir. Dilim dolaşdı. Z artiklı gəlir. Sonunda est şəkilçisi olur. Sifətimin sonunda. Çox hecalıdırsa, Z artiklı yenə gəlir. Sonra most sözü gəlir. Ondan sonra da sifətim heç nəysiz gəlir. Yəni, heç nəysiz uşaqlar. Sifətimin sonuna təzədən est qoymuram. Tək hecalı, çox hecalı olduğunu necə bilirəm? Əgər mənim tələffüzə fikir verirəm uşaqlar, yazılışda mən baxmıram. Tələffüzümdə neçə dənə sait varsa ona uyğun bilirəm. Bir dənə sait varsa tələffüzüm zamanı tək hecalı sayılır. 2 və ya 2-dən çox sait səs eşidirəmsə, o zaman çox hecalı sayılır. Mənim sifətim nədir? Sweet. Tələffüzə baxıram. Yenə deyirəm uşaqlar, tələffüzə baxıram. Yazılışa baxmıram hecada. Tələffüzümdə sweet. Baxın, bir dənə sait səs eşitdim. I, sweet. S, samitdir. V, samitdir. I, saitdir. T, samitdir. Sweet. Bir dənə sait səs eşitdim. Tək hecalı sayılır. Bir dənə sait varsa sözdə tək hecalı olur. Tək hecalının üstü necə olur? Z artiklı sözümün sonunda est. Yəni the sweetest. D variantı. 62-yə baxıram. Deyir ki, hansı söz buradakı məna ilə uyğunlaşır? Yəni, dırnağın içərisindəki məna ilə. A strong feeling of wanting to have something or wishing for something to happen. Güclü istək hissi nəyinsə var olması üçün, to have something, yəni nəyinsə sahib olmaq üçün güclü istək hissi və ya nəyinsə something, nəyinsə baş verməsi üçün arzulama, wishing, arzulama. Strength gücü deməkdir, memory xatirə, yaddaş deməkdir, ability bacarıq deməkdir, desire arzu deməkdir, friendship dostluq deməkdir. Yenə xatırladıram definitionu. Güclü istək arzusu, daha doğrusu istək hissi, nəyəsə sahib olmaq üçün güclü istək hissi. Baxın, nəyəsə sahib olmaq üçün bu hissədədir, nəyəsə sahib olmaq üçün və ya nəyəsə baş verməsini arzulamaq. Yəni desire arzu deməkdir uşaqlar, mənası arzudur. 63-ə baxaq. Burada uşaqlar artikl mövzusudur. Gözünüz qorxmasın artikl görəndə. Müəyyən triklərlə işin içindən çıxmaq olur. Əsas odur ki, mən bilim ki, ə və ən artiklı məna olaraq hansı situasiyalarda istifadə olunur, Z artiklı hansı situasiyalarda istifadə olunur. Uşaqlar,
Gəlin birinci variant olaraq çıxarışımızı eləyək. Ə və ən artiklı özündən sonra sayıla bilən tək isim gətirir, eləmi? Yəni birinci tərəfdə qrammatik olaraq, baxın qrammatik olaraq deyirəm, hələ ki məna olaraq getmirəm. Qrammatik olaraq yəni bu gəlib sayıla bilən tək, indi təbii ki tərcümə edəndə tamamilə başqa situasiyaya görə bilərəm o öz yerində. Hələ ki tərcüməyə keçmirəm uşaqlar. Bu görürəm sayıla bilən təkdir. Yəni ə və ən gedər o heç. Sings görürəm cəmdədir. Mən görürəm ki, sings cəmdədir və sings-lə, yəni ə və ən artiklı özündən sonra cəm isim gətirə bilməz. Bu sifəti boş verin, aradakı bu boşluğa atın. Sings cəmdədir, yəni sifəti boş verin. Sings cəmdədir isimdir, ə və ən cəmdə ola bilməz. Yəni ortadan biz çıxarış eləməliyik. Ənləri və ə artiklları çıxarmalıyıq. Baxın bunlar ortadan. Çünki orta boşluqdan singsə görə ə və ən artiklını çıxıram. Niyə görə? Çünki işlənməz. Yəni mən bura ən qoya bilmərəm. Ən götürüb qoya bilmərəm. Niyə görə? Çünki mənim ismim burada cəmdədir. Ona görə. Nəsə. İndi sonra mən cümləmin tərcüməsinə baxıram uşaqlar. İndi cümlənin tərcüməsinə. Əslində bir dənə də burada göstərici var uşaqlar. In the world deyə bir göstərici var. Bu həmişə olduğu kimi olur. In the world. Uşaqlar in the sun, günəşdə, dünyada, in the world, in the moon, ayda. Bu sözlər uşaqlar həmişə z artiklı ilə işlənir. Niyə görə z artiklını? Yəni ümumiyyətlə world sözünün qabağında, nə bilim, günəşdir, aydır, bu sözlərin qabağında z artiklını mən görməliyəm. Niyə görə? Çünki bunlardan bir dənədir. Və z artiklı nə artikldır? Müəyyənlik artikldır. Yəni hamıya müəyyən olan bir məsələ. Və dünya deyəndə hamı bilir ki, bir dənə dünyamız var bizim. Günəş deyəndə hamı bilir ki, bizim bir dənə günəşimiz var. Ay deyəndə hamı bilir ki, bizim bir dənə ayımız var. Yer kürəsi deyəndə hamı bilir ki, bizim bir dənə yer kürəmiz var. Ona görə z artiklı qoymalıyam uşaqlar. In the world. Yəni üçüncü tərəfdə z artiklı olur. Yəni D variantından çıxdım, qaldı bir dənə B variantı. Bir də nədən deyə bilərəm bunu? Cümləmin tərcüməsini desəz ki, bəs müəllim, burada ə artiklını istəsəm verməyə bilərəmmi? Yəni ki, burada çıxma olsa da seçərdimmi? Xeyr, seçməzdim. Niyə görə? Bu da cümlənin tərcüməsindən asılı uşaqlar. Deyir ki, Guinness belə deyək, Guinness Dünya Rekorlar kitabı xüsusi bir kitabdır. İşte dünyada möhtəşəm şeylər haqqındakı xüsusi bir kitabdır. Bizə nəyisə tanıdırlarsa, yəni ki, bizə nəyisə tanıdırlarsa, o zaman ə və ən artiklı orada iştirak eləməlidir. Təbii ki, əgər ismim sayıla bilən təkdir. Burada da izah edir ki, Guinness Dünya Rekorlar kitabı xüsusi kitabdır. Tanıtdı eləmi? Bunun nə olduğunu, mübtədanın nə olduğunu tanıtdı. Kitabdır. Yəni dəftərdir, ruçkadır, yəni tanıdır. Yəni burada nə varsa onu tanıdır. Tanıtdığı zaman ə və ən artiklı təbii ki, ismimiz təkdədirsə istifadə olunmalıdır. Oradan da çıxış edə bilərsin. Yəni variant B variantı. 64. Deyir ki, eyni məna ilə olan isimləri seç. A variantına baxıram, huge, yəni ki, sinonim, yaxın məna isimləri seç. A variantına baxıram, huge, geniş deməkdir, böyük deməkdir. Enormous, geniş, böyük deməkdir. Yaxın mənalıdır A variantı. B variantına baxıram, surprising, təəccübləndirici, exhausted, tükənmiş. Xeyr, fərqli mənalardır. Terrible, dəhşətli, pleasant, xoş. Antonim kimi götürə bilərik bunu. Important, vacib, furious, gəcəbli. Ayrı-ayrı mənalardır. Tired, yorğun, amazing, möhtəşəm, ayrı-ayrı mənalardır. A variantı. 65-ə baxırıq. Variantlarımıza birinci baxıram ki, söhbət nədən gedir, bunu bilim mən. Hansı qaydadan gedir uşaqlar? Əgər ki, biz bilmirik ki, məsələn, burada deyir ki, choose the correct variant, düzgün variantı seç. Burada yazmayıb ki, choose the correct pronoun, choose the correct adjective. Burada heç nə yazmayıb, sadəcə deyir ki, düzgün variantı seç. Mən bilməliyəm ki, birinci mövzu nədən gedir, eləmi? Onun üçün gərək variantlara baxım. Variantlara baxıram, görürəm ki, quantifiers-lər var, kəmiyyət bildirən sözlər var. Ona görə quantifiers nə istəyir? Nöqtədən sonra ismini istəyir. Nöqtədən sonra ismə baxıram, time sözü gəlib, eləmi? Time nə deməkdir? Vaxt deməkdir və sayılmır. Bunlar arasından sayılmayan isim gətirən hansıdır? Bir dənə maçdır. Many cəmdə gətirir, few cəmdə gətirir, a few cəmdə gətirir. A lot da ki, zaten özündən sonra isim gətirmir. Çünki zərfin bir növ belə düşünür, zərf kimi düşünür bunu. 66. Match the verbs to their definitions. Yəni deyir ki, feilləri birləşdirib öz mənaları ilə. Definition məna deməkdir. Motivate, motivasiya eləmək, disagree, razılaşmamaq, improve, inkişaf etdirmək. To make something better. Nəysə daha yaxşı eləmək, better, daha yaxşı etmək. Bu nə deməkdir? İnkişaf elətdirmək deməkdir uşaqlar. A. 3-ü A. B variantı. To have a different opinion from someone else. Başqa birindən fərqli fikrinin olması. Bu nə deməkdir?
razılaşmamaq deməkdir. Başqasına fərqli fikrin var və razılaşmırsan. C variantı. To make someone want to achieve a goal. To achieve a goal nə deməkdir? Hədəfə nail olmaq deməkdir. Yəni hədəf qoyursan və ona nail olursan. Hədəfə nail olmaq üçün kiminsə hədəfə nail olması üçün nail olmasını istəmək. Yəni ki, nədir? Motivasiya eləmək. Yəni sən gedirsən kimisə motivasiya edirsən. Kiminsə hədəfə nail olmasını istəyirsən. Onu motivasiya edirsən. Yəni istəmək üçün bir növ onu motivasiya eləməkdə, yəni ki, burada istəmək getmir də, hədəfə nail olması, ikimiz hədəfə nail olması üçün nəsə etmək, yəni düzəltmək, nəsə etmək, motivasiya etmək. C, B, A. B variantı. 1-ə C, 2-yə B, 3-ə. 67-yə baxıram. Görürəm ki, məndə burada hamısı apostrof S, S apostrofdur. Bu hansı mövzudur? Yiyəlik. İsmi yiyəlik aldı. İsmi yiyəlik alı, burada məndə S apostrof istədir, apostrof S istədir, eləmi? Mən birinci aydınlaşdıram. Apostrof S nə zaman olur? S apostrof S nə zaman olur? Apostrof S istəyir ki, qoşulduğu söz cəmdə olsun. S apostrof istəyir ki, apostrof S istəyir ki, qoşulduğu söz təkdə olsun. S apostrof istəyir ki, qoşulduğu söz cəmdə olsun. Yəni ismi yiyəlik alı nədir? Uşaqlar bu arada yəqin ki, bilirsiniz. In, in, un, ün deməkdir. Bilmirsə deyin. In, in, un, ün. Tamam. İndi variantlarda tərcümələrə baxarıq. Apostrof S qoşulduğu sözün tək olmasını istəyir, S apostrof qoşulduğu sözün cəm olmasını istəyir. Bir dənə sadəcə istisna var ki, kökündən dəyişən isimlərdə və təki də cəmdə olan, eyni olan isimlərdə fərqi yoxdur. Təkdəmi də cəmdəmi də onlarda həmişə apostrof S olur. Kökündən dəyişən isimlərdə və təki də cəmdə eyni olan isimlərdə. İndi bunu variantlarda görəcəyik. Birinciyə baxıram. Deyir ki, the postman's bags. Postacının çantaları. Baxın, postacının. Oradakı in, in, un, ün apostrof S və ya S apostrofdur. İndi baxacaq hansıdır. Sözümdə nə var? Mən var, eləmi? Mən varsa, uşaqlar, mən nədir? Kökündən dəyişən sözdür. Mən. Kökündən dəyişən sözlərdə nə dedim? Dedim ki, fərqi yoxdur, təkdədir, cəmdədir. Onlarda həmişə apostrof S olur. Burada S apostrof da çıxdı. İkinci, oxendir. Oxen kökündən dəyişən sözlərdə, eləmi? Öküzlər deməkdir. İndi burada demək istəyir öküzlərin səsi. Öküzlər deməkdir. Nə dedim? Kökündən dəyişən sözlərdə, yəni tək cəmlənmədə uşaqlar, kökündən dəyişən söz dediyim uşaqlar cəmlənməni nəzərdə tuturam. Cəmlənmədə kökündən dəyişən sözlərdə həmişə apostrof S olur. Düzdür. Yəni tək də cəmdə fərq yoxdur. Apostrof S olur. Öküzlərin səsi. Üçüncü. Z-dən sonra, Z artiklından sonra böyük hərfdə söz gələrsə, sonra yiyəlik hal apostrof S və ya S apostrof vurularsa, biz seçim olaraq S apostrofu seçirik. Bilirsiniz niyə uşaqlar? Çünki Z-dən sonra böyük hərfdə söz gələndə, bu deməkdir ki, o bütöv bir ailəni təmsil edir, bir soyadı təmsil edir. Və özündən sonra cəmdə istəyir, S apostrof istəyir. Yəni ki, White'lar ailəsinin maşını. Mənası budur. Cəmdə kimi düşünürük biz bunu və S apostrof verir. Yəni, böyük bir ailənin çünki. 3 səhvdir. Dördüncü. 2 həftəlik tətil. Burada 2 həftəliyin tətil mənasını vermir. Zamanlar tərəfindən işlənə bilər uşaqlar. Zamanlarla işlənəndə apostrof S və ya S apostrof. Bu zaman 2 həftəlik, nə bilim, bir neçə günlük bu kimi tərcümə olunur. 2 həftəlik tətil. 2 həftə. Baxın, 2-yə görə həftə cəmdə olmalıdır, eləmi? Çünki 2-dir, yəni ki, birdən çoxdur da 2-dir. İsmi nə olmalıdır? Cəmdə olmalıdır. Cəmlərlə nə işlənir? S apostrof işlənir. S apostrof və düzdür. A few days journey. Bir neçə günlük səyahət. Baxın, a few nə deməkdir? Quantifarsdır və bir neçə deməkdir. Özündən sonra necə isim gətirir? Cəmdə isim gətirir. Amma okey. Cəmdə olmasının üçün bu S apostrof olmalı ki, mən dedim ki, bu cəmdədir. Amma bu apostrof S təklərdə olduğu kimi yiyəlik alacaq. Bu düz deyil. S apostrof olmalıdır. 2 ilə 4, yəni D variantı. 68-ə baxaq. Deyir ki, düzgün cümləni seç. Birincidə, taking care of the all is very important. Nədir? Vacibdir. Mən burada xüsusi bir səhv görmürəm uşaqlar. İndi bir analiz edirəm cümləni. Gəl mübtəda xəbər özlaşmasına baxaq. Nədir? Vacibdir. Nə? Yaşlıların qayğısına qalmaq. Mənim əgər ki, mübtədam gerundla düzəlirsə, ing ilə düzəlirsə, xəbərim təkdə olmalıdır uşaqlar. Bir düzdür. İkinci. Reading a lot of books are very useful for the children. Çoxlu kitabları oxumaq uşaqlar üçün çox
sərfəli nəymiş? Yararlıdır. Yararlıdır. Nədir yararlıdır? Nə? Çoxlu kitablar oxumaq. Mənim mübtədam gerunlu düzəlib ing. Xəbərimizdə cəmdədir. Xeyr, mən nə dedim? Mübtəda gerunlu olarsa, o zaman, yəni ing ilə düzələrsə, o zaman xəbərim təkdə olmalıdır. Ar ola bilməz. Ar cəmliyi üçündür. Üçüncü, making sand sculpture is my hobby. Qumdan heykəllər düzəltmək mənim hobimdir. Nədir hobimdir? Nə? Qumdan heykəllər düzəltmək. Gerundlu mübtədam və xəbərim təkdədir, düzdür. Üçü də götürdüm. Dördüncüyə baxırıq, diqqətli olun. How many loaves of bread was eaten by the child? Many-dən sonra necə isim gətirir? Cəmdə isim gəlir. Okey, cəmdə gəlib. Amma mənim burada bir dənə səhvim var. Ən bildiniz nədir? How many loaves of the bread? Baxın, burada how many mübtədanın sualıdır. Hardan bilirəm? Mübtədanın sualı necə olur uşaqlar? Mübtədanı çıxardıram, sualımı qoyuram, cümləmin qalanı olduğu kimi qalır. Baxın, cümlənin qalanı olduğu kimi qalır. Elə düşünün, yəni normal cümlə quruluşudur da burada. Yəni tutam ki, burada olsun ki, three loaves of bread olsun. Heç how many olmasın da, how many bir də əlifizlə qapatın, three qoyun yerinə. Nə bilim, two qoyun, one qoymayın sadəcə, three qoyun, five qoyun və s. və axır. Yəni birdən başqa istənilən rəqəmi qoyun. Məsələn, three qoyaq ya da two qoyaq. Two loaves of bread, 2 dilim çörəkdə eləmi? Uşaqlar tərəfindən yeyilib. Mən əgər mübtədaya sual versəm, buradakı, misal üçün, mübtəda və mübtədanın təyininə sual verəndə. Məsələn, mübtədanın təyininə sual verirəm, eləmi? 3 dilim deyək də, 3-ə sual verirəm. 3-ə sual verəndə bir dənə 3-ü buradan çıxardıram, bunu buradan silirəm, 3-ü sildim. 3-ün sualına da how many, neçə? Neçəni gətirirəm, cümləmin qalanında olduğu kimi qalır uşaqlar. Cümlənin qalanı olduğu kimi qalanda mən nəyə fikir verirəm uşaqlar? Mənim mübtədamla xəbərim uzlaşmalıdır. Mənim mübtədamda nə var? Loaves var uşaqlar, loaves cəmdədir. Ofun bir tərəfinə baxıram. Mübtədamda of birləşməsi varsa, ofun birinci tərəfinə baxıram. Mübtədam cəmdədirsə, mən xəbərim də cəmdə olmalıdır, təkdə ola bilməz. Was ola bilməz, were olmalıydı. 1-dən 3 variant olaraq. Bu qədər uşaqlar. Suallar bu qədər idi. Nəsə başa düşmədiyiniz hissə varsa, yəni yaza bilərsiniz, narahat olmayın. Yəni cavab verəcəm. Bura kimi gəlmisinizsə də bəyənsəz, izləsəz çox sevinərəm. Hələlik bu qədər. Özünüzə yaxşı baxın.